Ağ Partiya, Yeni Azərbaycan Partiyasıyla özünün fəaliyyəti və miqyası ilə bağlı mübahisə edir, müqayisə edir. Bu sizin üçün böyük komplimentdir, yeri gəlmişdir. Yəni, Ağ Partiya... Allah kəssin deyəcəm, yapçıların xətrinə deyəcək demeyin. Amma sizdən bir daha xahişim var, bugün efirdən deyin, Ağ Partiyanın üzvlərinin sayına qədər. Xahiş edirəm, dəqiq bir rəqəm deyin, təmiz bir rəqəm deyin, dəqiq. Siz yanlış partiden sadece kim bunu bilir? Tabii ki var. Gelin ben size ofiste siyahları koyayım. Her şeyi açıp Avrupa Parlamentin, Avrupa Mühkümesine danışırsınız. 800 bin rəqəmi. Ben size çok şey demirəm. 800 bin siyahınız var sizin. Bizim partiden neyiniz? Öz partiden neyiniz? Ben öz partiden ne olduğunu bilirəm. Gelin ben size kağıtlarla koyarım. İctimaiyyat da bilirsin. Çok demirəm. İctimaiyyat bilirsin. Niye? İctimaiyyat lazım oldu biz demişik. Siz benim yazılarımı okuyun. Kifayet kadar var. Kifayet kadar. Azerbaycan'da en çok. Bizim bakış var burada. Xahiş edirəm də rəqəm. 1500. 1500 baxdım. 1000 YouTube-da qalmışıq. Vay, Ağ Partiyanın bayaqdan siz hətta Yeni Azərbaycan Partiyasının Ağ Partiya bu gün Azərbaycan. Ama artık siz bu gün xahiş edirəm üzr istəyirəm. Ağ Partiya bu gün Azərbaycanın könüllü üzvlüyünə görə bir nömrəli partiya. Yəni üzvlərin sayı könüllü üzvlüyü. Sizdən çoxu. Sizdən çoxu. 800 minə yaxınsınız. 800 min siz üzvünüz var. Bəs niyə sorğuladınız? Dedim. Niyə bax 800 min üzvü olan partiya niyə saxta seçkilər keçirsin, karusel keçirsin? Bu sizin evin dediyin deyil. Yəni yox, biz buna bəzə də leksikonu istifadə eləmirəm, xahiş edirəm. Bu yəni artıq parlamentə saxta parlament demək 6 dairənin 4-ünü siz ləğv eləmisiniz. Niyə ləğv elədiniz onu? Bu demokratiyanın göstəricisidir. Dedi o 6 dairə. Demokratiyanın göstəricisidir. Yer demokratik olanda bu ləğv olunmaz. Biz sizlə bir dəfə mübariz Məzhar Pənahovun demokratlığı tutdu da mənim dairəmdə. Bəsin dairəmdə. Yəni o baxımdan bilirsiniz. Heyf ki, bizim bu dostumuz Tural bəy partiyasının üzvlərinin sayını demədiniz. Niyə deyim ki? Siz niyə demirsiniz? Bu partiyasıdır. Yox, mən sizə sorumluyum. 800 min deyil. 800 bin değil. 800 bin. Allah kompliment söyledi. Rahat be 800 bin Respublikası, Amerikan Respublikası Partisi'nin üzvü yoktu. Rahat be 800 tire min demek. Ben zaten. Bu Türkiye valla AK Parti'nin 2 milyon üzvü var Rabe, ya siz... yok hala. Dəri təhlil deyik və konseptual məsələləri müzakirə edirik. Amma bir periyodda baxın, heç o cavab ala bilmədim. Bir periyodda mən biraz sualların cavab verməyisi öz partinin üzvlərinlə bağlı bir suala cavab verə bilmədim. Mən deyirəm, Ağ Partiyanın üzvü sizdən çoxdur. Nə qədər sizdə bir nə rəqəmi deyin, ictimai fikir onu o dəqiqə həzm eləyəcək ya da həzm etməyəcək. Sizdən çoxuq, valla çox. Bak gəlin sorğu qoyaq, gəlin xalqımıza çıxaq, gəlin biz seçkiyə gedək, üzv nə edirsiniz? Tural bəy, siz hər bir fantastik. Fantastik. 800 bin, Komünist Partiyasının 300 bin üzvü var idi. Sərsin onu dəstəkləyən bir nəfər tapılmadı. Əziz dostumuz Elçin Mirzəbəyliyə yəqin bizə kusur kimi yazmaz. Mən bir də bir söz deyim. Mən müşahidə eləmək də xoşdur. Yəni. Bir məsələ. Baxın, çünki bu şəraitin özünü yaratmaq belə bizim üçün üstünlük sayılır. Çünki bu platformaya bizə güvənin. Bizə yanıq gəlirsiniz. Və çox sağ olun ki, yəni etik qaydaları aşmadan da polemika apara bilirsiniz. Ya biz bu çox xoşdur. Mən Elman bəyin şəxsində heç bir düşmənçiliyim yoxdur. Onda mənim şəxsim. Burada biz dediyimiz Elman bəyin şəxsində başqa yerdədir. Parlamenti biz rəqibik. Və rəqiblər bir-birindən kəskin danışır. Biz mən maksimum çalışıram öz nitqimdə filan da həqarət olmasın. Təkid çünki özümə də onu istəmirəm. Amma həqiqətlər başqa şeydir. Baxın biz dedi Elman bəy qeyd elədi. Şöbə yaradılıb, bəli razıyam. Şöbə yaradılandan sonra bizim 4 ildir kağızla gedib gəldiyimiz partiyanın hələ qeydiyyatı var idi. Adını dəyişmirdilər. Əli Həsanovlar, Ramiz Mehdiyevlər, xəbərlər göndərdilər. Tural bəy, uçurum var idi. Yəni, təbii ki, bu özünə ehtiyac olana qədər. İqtidarla, Ora gəlirik də. Efirlərə çıxmaq qadağaları var idi. Özlərinə sərf eləyən müxalifəti dırnaqarası bu və digər formada təqdim eləmək var idi. Partiyaların qeydiyyatı yox idi. Öz pulumuzla ofis belə tuta bilmirdik filan. Bunlar hamısı həll olunub qismən. Amma indi vəziyyət, baxın, gəlib bəlli bir yerdə dirənib, tükənib və bundan o tərəfə gəlir. Növbəti böyük addım gəlir də, seçkilər gəlir. Biz onu gözləyirik, biz iştirak eləyəcəyik. Yox, seçkilərdən getmir söhbət təkcə. 25-ci ildə. Kimdir 25-ci ildə? Rab bəy. Bugünlərdə yəqin ki, referendum, sonra 6 dairə, sonra da səbr eləyir. 6 yerlərə də namizətliyinizi verə bilərsiniz. Təbii ki, verəcəyim. Mən öz yerimi verə bilərəm sizə. Sağ olun.